Babek. Bəli, eşidirəm, Siz bu Elmettin'in şekillerini TikTok'da yayan şəxsiz. Bir tane video paylaşmışam, Xoşqadam xanım. Başka şekil yaymamışam, öz isteğinle olub o. Babek, yalan danışma. Mən apardın çayxanıya, çay içmeye adıyla. Getdi orada çay içmeye adıyla, iki tane çayxana yan yanadı. Orada mən bilmedim, sən məni canlı yanında paylaşmışsan. Elmettin, tıklayan sən... Babek, sən dedin, ne mən demedim. Mənim başım çıkmır ondan. Bir dakika üzü istedim Elmettin. Sen bir dakika sen sağla. Niye sana dediler ki oradan senin yanında keçende oturmuştun bir önünde. Dükkanın kavanda. Niye dediler ki Elmettin? Babay seni paylaşıp 480 manat pul çıkartmışsın karttan. Necə? 480 manat kartından pul çıkardım. Sənə göre pul da kazanıp. Xoşqadam xanım. Öz kartını xodun da dedi. Kartını xodun dedi Elmettin. Kod, kod, kod. Yoktu. Bəli. Pul çıkardım. Mənim adımda polis var edir. Dön mənim ayakkabım yoktu. Mənim paltarım yoxdur. Elmettin, birinci hediye atmasan pul çıxartmaq olmur. Gerek TikTok'da canlı yayma atasan ki hediye sen, Babek, sen orada xısıldadın gedənin kulağına, mən onda söylüyorum, mən bilmədim, unamadım. Sen dedin ki, orada 8000 baxış geçir səndən. 8000, Allah sənə kurban. Bunu mən bilirdim. Sen danışırsan orada. Burada cəmaat izləyir. Babək, mən özüm səhər gələcəm. Səhər gələcəm bərdiyə, mən sağ sübut edəcəm. Harada nətər olub, onu sağa mən sübut edəcəm bu şöhbədə. 10 nəfərin qabağında danışmırsan, ne 11 mənim? Sənin kartın var, kartının kodunu özüm dedin ki, mənim kartım var. Kodun. Hədəf kodu. Onu dedi, özü dedi. Dedim, mən xayiş edirəm. Onun kartı yoxdur, mənim kartım var. Mənim kartımı atın, mən o çıxardı öz cimdən biləcəm. Nə qədər pul verir? Bilmirəm valla, biri dedi ki 100 manat dedi atıram, biri dedi 30 manat atıram, mənim adından pul çıxartdım, bilmirəm da yalanın yeri yoxdur, Xoşqadam xanım. Onun bunuza da qoyub, o boca da pullar yığılıb, yaxın ki indi də pullar alıb da, Nazlı Zadılağa qoyub, onu zada qoyub. Ay Nazlı xala, səndən söhbət gedir, söhbət məndən gedir, sən durub... Hazan alırsın o pulu, gəyib almışdın. Xoşqadam xanıma sana qonu tazirdi burada hazır. Peki qonu pullardı. Mən hava, ay sənə qurban. Onu görmədim mi adam? Qabağımda da yem yedirdi kendi elinde. Arda, günaydın Azərbaycan. Sağ ol. Qoyunun da boğazını yarı elədi. İsti su verib, qoyuna isti su verib ki soyuqdu. Bunu heç qoyun da otarmağa bacarmı? Qoyuna isti su verilirdi. Vallahi da, yani koyun da oturma. Ay babi. Koyuna da yakın ile bakırmışsan onun için size su verir. Ay Nazlı hala. Benim baktığım heyvana hiç kim bakmıyor. Gidek Liboy çoban dindir. Liboy çobanım spora girerim ama... Ay, telefon hattında Babek de. Başa düşürüm de görüm sen neden bir dakika, bir dakika deyen. Bir dakika deyen Nazlı Han. Babek. Bəli. Elmettin sayfasını sen mi açmışsın? Xeyr, mənim bir tane profilim var, Babək 887. Elmettin seyfəsi de açılır, bax. Xeyr, mən nik deyil, Xoşqadam. Xoşqadam xanım, deyib ki, TikTok'da deyib ki, YouTube'da canlı yayımda Elmettin hoppalara göndermişəm, məni hara göndərib bu? Heç olmasa bu, en azından... Yox, onu Babək sən demişsən da, mən, Babək, bunu bir mən demirəm, bunu bir neçə de adamlar telefonda çəkilirdi, sənin adın deyil... Bu Elmettini hardan tanıyırsan? Xoşqadam xanım, Bərdə deyilən bir yer var, bu rayonda Tərtəb Brezi deyilən bir yer var. Orada keçəndə gördüm bunu, bir dənə səhifə öz profilimdən bunu TikTok'a seçdim. Yox, sən hardan tanıyırsan bunu, onu söyle. Tanımıram. Sadəcə olaraq sizin verilişdə baxıb izləmişim. Məşhur olubdur ki bu. Bəli, sizin verilişdə. Dəyişət. Eşidirəm, Xoşqadam xanım, eşidirəm. Ay Babək, sən hər verilişdə gördüyün şəxslərdən TikTok üçün görüntülər çəkirsən? Xeyr, Xoşqadam xanım. Bu niye, bax bu Elmettinin senin ne işin? Bu rent kaçmış. Elmettinin neyinden hoşun geldi senin? Sadece gördüm, seçtim de bu sayfam kalksın diye, Xoşqadam xanım. Sayfam kalksın diye Elmettinin nüfuzundan istifade edin. Meşhur adam da Xoşqadam xanım, onun için. Elmettin, ben sen işini kazanmadın orada. Mikro. Yaraşığına vurulup ona göre de o da şeydir. Yaraşına vurulan gelirde tapatakta evlenildi orada. Xoşqadam xanım, orada öz ifadesinde deyir ki, beni izlemek isteyen gelsin Xoşqadam xanım yanına, verişine. Ben de dedim ki, ne için? Dedim, yalan danışma. Babek, yalan danışırsan orada. Orada yanımda olan adamlar, hamısı beni tanıyır.
Mən sabah gələcəm ora, sabah o polis bölməsində sağa deyəcəm görüm. Aparacağım həmən yerə. Onda mən sübut edəcəm sağa. Bitti, nə tər gətirdim burada, necə dərs keçdimsə artıq vəkildir.